Aşık oldum yenə bir təzə gülü rənaya, ki salır al ilə hər dəm məni yüz qovğaya. Üzünün qanı ilə sinəmi al etdim kim, aləti sənət ola ol büyütü pirərvayə. Bu nə işdir ki, bizi iynə kimi incəldib, salır iplik kimi hərdən bir uzun sevdaya. Ayağın bağlamış avarələrin sənət ilə, yox nəhayət sərri küyündə gəzən şeydaya. Yoxa çağ edənin başmaq kimi salır ayağa, ey Füzuli, bax onun etdiyi İstiğnaya.